Məşhur aparıcı İlqar Mikayloğlu kameramız qarşısında həyat yoldaşı Zülfiyə xanıma eşq elan etdi. Mən Zülfiyəni sevirəm, bəli. Mən sizə təzdən vurulmağa başladım. Gün üzündə digər ulduzların şəxsi həyatını gündəmə gətirən İlqarın görünməyən tərəflərini bu dəfə biz onlar üzə çıxartdıq. Bu şou məndə ciddi adamdır. Bizdə tərsinədir. Ailədə bu ciddi hissədədir. Şou hissəsini özüm aparım. Mən birinci deyərdim ki, İlqar mənim dostumdur. Çox yaxın dostum. Mənim üçün onun mənim xüsusiyyəti belə gözəldir. Can deyib can eşidən cütlük ailələrinin möhkəm bir növrəsi olduğunu onlar da dilə gətirdilər. Yeganə yanında elə bir adam olmalıdır ki, o həqiqətən səni saxlasın ayaq üstə. Bizim studiyanın diləkləri kimi güclü diləklər olsun ki, orada ona söykənib dayana biləsən. Mən söykənib dayanıram, o da mənə söykənir, dayanır. Ona görə də bizdə gedir. Allahın köməyi ilə hər şey gedir. Bizi sındırmaq... Yox. Sən bu dirəyi sındırsan nə olar? Bina çökər. Ay sağ ol. Deməli, bizdəki dirəyi də sındırsalar bina çökər. Sevib sevilən cütlük biri-birini bir dəqiqə belə gözdən buraxmırlar. Hara qaçırsan? Hə. Bu sevgiyə qibtə edənlər də var. Yəni Allahın işini bilməlmaz, amma fakt hər halı ola bilsin, bəlkə də sındırmaq istəyirlər dirəyimizi. Ola bilsin, yox, sındırmaq istəyirlər, amma məsləhət deyir. Məşhurun həyat yoldaşı kameramızı görüb giley güzar da elədi. Bunun mənfi cəhətlərindən biri. Üzü çöndə, çöndü üzünü görmə. İlqar Mikayloğlu olmur. Açqı çıxır. Və açqı çıxırsa nə baş verir? Yəni heç nəyi görmür, o mənada açqı çıxır. Ondan sonra da heç nəyi... Heç nə, dil dəyişir, yəni Azərbaycan dilinə bir kəlmə də əsər əlamət qalmır. Nə baş verir düşünün də, bir anlıq İlqar Mikayloğlunu açqsız və rus dilində təsəvvür edin. Amma necə deyərlər, qadın böyük qüvvədir. Zülfiyə xanım İlqarın könlünü almağı bacarır. Mənə qarşı elə əsəbi olmayıb ki, könlünü ala. Deyim onu. Digilə. Bircə kəlmə, aşqım. İş deyər. Mənim başqa bir mənfi cəhətim ondan ibarət ki, mən tərif deyə bilmirəm. Mən sizə bir şey deyim. Veriliş boyu deyir, etiraf etmir də bunlar. Veriliş boyu bir dəfə oturun bizim verilişi başdan ayağa baxın. Görün kim kimə daha çox sevgi ilə baxır. Sevginin gücünə bax. Yəni, necə incə... Kim arxayənsə, amma belə eləyərsən də. Arxayən olmadığı istər fiziki istərsə də mənəvi nöqtəyəsə belə eləmək mümkün deyir. Mən bu adamı arxayənəm də. Ona görə asanlıqla deyirəm ki, amma... Amma tək elə həmişə İlqarın belə əli mənim çiğnimdə olsun. Onda mən güc alırım. Onu da qeyd edək ki, İlqar Mikayloğlunun həmdəmi Zülfiyə xanım hüquqşünas olaraq çalışır. İşi işdə qoyub gedən adamdır. Mən işi ev aparan adamım. Mən onu evdə qoya bilmirəm. Yəni, mən işi ev aparıram. Amma İlqar yox. Amma İlqarın ən yaxşı dost cəhəti odur ki, mən işi ev aparanda o demir ki, bezdirdim məni. Əksinə, o işdə mənə kömək edir. Bütün bu açıqlamaları onlar bərabər apardığı gün üzünün çəkilişi zamanı etdilər. Burada yenilər də var. Mən Zülfə ilə bağlı, həmin qocalar evi ilə bağlı çox maraqlı məqamlara toxunuruq orada. Elə şeylər var ki, qaranlıqlarda qalır, kölgədə qalır və onu çəkib çıxarmaq, kiməsə göstərmək lazımdır. Həmişə də biz bilirik ki, nəyisə baxmaqdan ötürü bir işığa, günə çıxardırıq ki, baxaq görək o nədir. Biz də bütün o qaranlıq məqamları gün üzünə çıxartdıq. 5-ci gün həmişə çalışırsa ki, xoş əhval ruhu ilə 6-7-yə çıxaq, 6-cı, 7-ci günlərə. Və qalan günləri də bölüşdürmüşük bir balaca, orada da sosial mövzular da olur, kişi-qadın münasibətlərini orada üz-üzə qoyuruq, çalışırıq elə işləyək ki, həqiqətən də bizi ilə eyni vaxtda olanlar sadəcə olaraq dirsəklərini işləməkdən başqa bir ağaclara qalmasın. Çilin Məkanın yeni cütlüyü sizə uğurlar arzu edirik.